Aramızda elə insanlar var ki, hər gün hansısa xəstəliyə yoluxmalarından şübhələnərək əsassız narahatlıq keçirirlər. Bu xəstəliyin elmi adı ipoxondriyadır. İpoxondriya nədir və onun fəsadlarını necə aradan qaldırmaq olar, onu biləcəyik. İpoxondriya nevrozun bir forması olub, insanda ciddi somatik xəstəliyin olması barədə yalançı təəssüratların formalaşmasıdır. Bu zaman insanlar düşünür ki, onlar hər hansısa bir xəstəliyə yoluxub və bundan hədsiz dərəcədə narahat olmağa başlayırlar. İpoxondriya əsasən depressiyaya, həyəcana meyilli olan insanlarda daha çox rast gəlinir. İpoxondriya biz o vaxt deyirik ki, insan həkimin deməsinə baxmayaraq, düşünür ki, bu həkim məni dəqiq yoxlamayıb, məndə həqiqədən bu xəstəlik var. Yenidən yoxlamalara gedir, başqa aparatlardan keçir, hətta xarici ölkələrə gedir, alınan cavablara inanmır və bu dövr, bu şübhə onda haradasa 6 aydan çox davam edir. Ancaq bu zaman biz deyə bilərik ki, bu adamda ipoxondriya var. Tibbi verilişə baxır və yaxud da yaxın qohumlarında, ən yaxın qohumlarında hansısa ciddi bir xəstəlikdən rəhmətə getmiş adam nəticəsində psixoloji travma alır və araşdırır. Məsələn, tapır ki, xərçəng xəstəliyində irsi meyillik var. Və axtarır ki, aha, irsi meyillik varsa, deməli, məndə də xərçəng var. Bütün günü özündə şişq axtarır, həkimlərə gedir, analizlərə verir və düşünür ki, düzgün diaqnoz qoyulmayıbdır. Nevroloqun sözlərinə görə bu tip xəstələr həmişə keyfsiz olurlar, əmək qabiliyyətləri isə aşağı olur. Yuxusuzluqdan və depressiyadan daim şikayətlənirlər. Birinci növbədə xəstə inandığı həkimə müraciət etməlidir. Xəstə inanmırsa, kimlərinizə təkidilə həkimə gelirsə və burada müalicə, əgər depressiya varsa təbii ki antidepressantlar, həyəcan pozuntusu varsa anksiolitiklər və s. aparılır. Eyni zamanda yanaşı olaraq psixoterapiya seansları da aparılmalıdır. Yəni, bunlar yanaşı olmalıdır. Tək psixoloq yanına getməklə, təkcə dərman atmaqla xəstəlik müalicə olmayacaq. Yəni, psixoterapiya ilə dərman müalicəsi yanaşı aparılanda, əlbəttə ki, effektli yaxşı olur və insan o vəziyyətdən çıxa bilir. Statistik araşdırmalara görə insanlar axtarış sistemlərində daha çox xəstəliklərlə bağlı mövzular araşdırırlar. Mütəxəssislərin fikrincə iradəsi zəif olanlar asanlıqla ipoxondriyaya yoluxa bilərlər. Odur ki, çalışın səbəbsiz yerə özünüzdə xəstəlik axtarmayın. Ülviyə Qarayeva, Mirəziz Mirəlioğlu, ATV Səhər.